Sizə iki otaqlı bir mənzil göstəririk. Halbuki mənzilimizdə təmirdən sonra yaşayış olmayıbdır. Qiyməti 73.500 manata. Dəyərli izləyicilərimiz, mənzilimiz Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yerləşir. 6 mərtəbəli binanın 4-cü mərtəbəsində. Biz hal-hazırda mənzilimizin qonaq otağını göstəririk sizə. Binamız tam yaşayışlıdır. Kompleksin tam mərkəzində yerləşir binamız, məktəbin, bağçanın tam arxasında. Qaz xəttlərimiz çəkilib, sayğaclarımız quraşdırılıb. İnşallah qazımız da yaxın vaxtda veriləcək. Mənzilimiz bir otaqdan iki otağa bölündüyü üçün mətbəx hissəsinə qonaq otağından keçirik. Gördüyünüz kuxna mebeli tam təchizat yığılıbdır. Kombi xəttlərinə qədər yığılıbdır. Çox səliqəli bir mənzildir. İndi sizə mənzilimizin giriş hissəsini göstərək. Belə bir giriş hissəsi vardı. Giriş qapımız dəyişilməyib. Özünün MTK-nın qoyduğu öz qapısıdır. Belə bir giriş hissəsi var. Burada ev sahibi qəşəng bir yer düzəldib mənzilin sahəsinə görə qardırob yığıla bilsin. Yer isti polla təchiz olunubdur. Giriş hissədə belə bir sanitar qovşağı yerləşir. Tam təchizat sanitar qovşağıdır. Bütün aksesuarlar quraşdırılıbdır. Mənzilimizin belə bir geniş yataq otağı var. Dəyərli izləyicilərimiz, mənzilimizin sahəsi 40 kvadratdır. Həqiqətən də mənzilin ümumi sahəsinə baxmış, mənzilimizin yataq otağı çox genişdir. Taxt yerləşə bilər, standartdan artıq belə yerləşə bilər. Şifaner hissəsi, dolab hissəsi tam yerləşə bilir. Televizor yerləşə bilir, komod yerləşə bilir. Çox geniş yataq otağı var. Mənzilimizin ilkin qiyməti 73.500 manatdır. Sahəsi 40 kvadrat, 2 otaqlı, 6 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. Dəyərli izləyicilərimiz, bizimlə əlaqə saxlayın. Kanalımıza abunə olun ki, yeni çıxan mənzillərimizdən xəbərdar olasınız. Sağ olun.